Qananlara canım qurban az qanandan çiləyəm. Der belə hamya hörmət aylara, lələ aylara, belə var günündə. Yaşşallah. Ay, belə yaşlar var, axtarara. Sağ olun, hər birinizə yenə sağ olun, var olun. Dara, yaxşılar var ha, axtar, ara, insanlığı pula, vara satanlardan çiləyəm. Ona rəhmət sizə və can sağ olun. Yaşşı. Pedəyev açqıyda pedələr mi alıb? Hı? Toşunu Salmanı mı alıb?
Namərdlə kötümü sürmək aylar. Səni yurtda qoyub köçər deyirəm. Olsa müştər çıxacaq, bala qaymağa olmasa hürmətdən keçər deyirəm. Əlmi vermə hər namərdlərlə. Yetənməzsən kütləsinə fillə. Seyrə qıflar geridən döysə belinə doldurub qarınlar içər deyirəm. Yəssiyyə. Dən ey, belə günahsızam, ey, brox deydi sinəmə. Qəşəvə. Elə incidir qəlbim, ey, yaran, abəhman, ey, abəhman. Milyon loğman gəlsə də vallah nə fayda. Elə sən dedin, ey, dərdimə, ey, çarən, abəhman. Belə harayla, yol gedir ayın, elə sarayla. Elə güldən ey bir kərp söküldüm ömrümün ey sarayla ey. Oğlum ödem aşağı. Bəhman vətən oğlu. Daşkəsən rayonuna gələndə muğum da Kəlbəcəri idi axı. O Daşkəsənin muğum işi var idi bu elinə. Onda götürür yazır ki, günahsız ambroq deydi sinəmə, incidir qəlbimi yaran abəhman. Milyon loğman gəlsə də nə fayda, səndə dərdimə çağıran abəhman. Axtarıram, mərd oğullar hardadır? Görən yoxdur, hamı deyək ordadır. Doğru sözdə, kilikdə, puldadır. Uymadım şöhrətə, varan abəhman. Yəssi. Ki, nə tərə? Anam, anam, lazım günün qatsın da əmniyidir. Deyil, ey, belə seçən yoxdur yaxşılar yamandan. Elə tutarmıram, ey, pisəlindən amanlayın. Adası, adası. Am, elə çıxartdılar, ey, məni dinlənim anlan. Elə gəy, ey, gülmün, ey, qaran, abəhmalayın. Ey, belə qaş taşı. Elə sürtərək, ey, çayda çayda.